Poeziyada təbiət hadisəsidir. Daha obrazlı deməyə galsa, poeziyada insan təbiətinin səsidir. Poeziya nəsrdən fərqli olaraq milli məsələdir. Buna görə də hər xalqın öz poeziyası olur. Bugünkü mövzumuz Vaqif Səməd oğlu, poeziyası və şəxsiyyətidir. Görək bizim poeziyamızın təbiətində Vaqif Səməd oğlu necə görünür. Bayrağımızın fonunda Türkücülük bucağında professor Rüstəm Camal, müasirlik bucağında filoloq və zira fəlsəfə doktoru, dosent İradə Musayev. Rüstəm müəllim. Bizim paiziyamızda Vaqif Səmədovlu, təbiətin hansı səsidir? Vaqif Səmədovlu Azərbaycan poeziyasına bəlkə də ən gəfil gələn şairlərdən biridir. Aha. Deməli ildırım kimi düşüb. Hətta yəni təbiət hadisəsi kimi gəldi. Bunu tapdıq. Hə. Çünki e, onun e, uzun müddət susması, yəni yazmaması və Vahid Şəmədov oğlu bir böyük bir şairin oğlu kimi də varlığı e, və yalnız bir neçə dostum xəbəri olaraq ki, yəni başda ən yəni, anar müəllim olmaqla ki e, Vaqif Səmədovlu gözəl şeirlər yazır. Ancaq Vaqif Səmədovlu e, Azərbaycanın çap məhsulları içində o qədər də görünmür. Yəni hər gün mətbuatı və oxucuların gözünü mazul eləmir. Və qəfildən Yoldan Telegram adlı balaca, pap balaca bir kitabla e, Azərbaycan poeziyasına ə e, tayxıl olur və həmşəli yolda qalır. Rüstəm müəllim, Bəlki... razı ki, onun dostlarından danışdınız, məsələn, Hı. elə yazıçı analardan. Gəlin belə e, e, ümumiləşdirək. 60-cılar deyə bir nəsil var idi. E, i̇ndi də davam eləyir. Yəni onların bu 60-cılar söhbətinə tutunması. Bu təkcə Azərbaycanda deyildi. Bütün səslərdə belə bir 60-cılar deyə bir nəsil var idi. Bu nəsil siyasi sifariş idi yoxsa təbii dalğa? Yox, 60-cılar sözünü ilk dəfə rus tənqidçisi sənətçi Radskin ortaya atdı. Yəni termin rus ədəbiyyatından, rus tənqidindən gələn anlayışdı və ən çox da rus ədəbi nəslinə şamil olunurdu. Sadəcə olaraq bu siyasi ep epoxanın bir işarəsi idi. Çünki 60-cı illər Stalin'in ölümündən sonrakı dövrdür. Yəni Stalin'in ölümü nənki ölkənin tarixində yeni bir səhifə açırdı. Həm də ədəbiyyatın da ə, ömründə, taliyində, tarixində yeni bir simvolik işarə kimi qəbul olundu. Ona görə də təsadüf deyil ki, ədəbiyyat tarixində xüsusən də 20-ci əsr ə, ə, ədəbiət tarixində yalnız bircə rəqəm işlənir. 60-cı, məsələn, 50-ci illər sözü yoxdur, 80-ci illər yoxdur, 70-ci illər yoxdur, 40-cı ya da 30-cu illər nəsli yoxdur. Yenə yəni, 60-cı illərdə ədəbiyyata gələnlərin ədəbiyyata daxili var. Amma sırf bu 60-cı illər kodunun ədəbiyyata daxili yoxdur. Yox, yəni e, e, öncə tarixdir, öncə E, siyasi hadisədir, sonra ədəbi hadisədir. Yəni ədəbi hadisəsini həmin siyasi hadisəyə pərlədilər. Yəni onunla eyniləşdirdilər. E, və ondan sonra heç bir hadisəni ədəbiyyata heç bir hadisəni konkret rəqəmlərlə eyniləşdirilmədi. Yəni 90-cı illərdə mə Doğlunun çap olunması tarixi daha sonralardır mən deyirəm ki Vaqif Səmədovun şeir kitabının çap olması çünki bizdə şairlərin şeir kitabından tanıyırlar ya da çap məhsulundan tanınırlar. Kitabın var şahidsin. Tamın yoxdur şair deyilsən. Ona görə də Vaqif Səmədovlu məs 60-cıların fonunda onların içində onların belə deyək, mənəvi, ruhsal dəstəyində gəldi də Məsən onun o nəslə aid eləmək olar. O nəslə aid eləmək olar. Ancaq mən bir qədər e, bu məsələdə bir qədər şüphe edirəm. Çünki hərdən məni elə gətirdilər ki, vaqıf cəmid olsun ki, 70-ci illərdə gəlir. Yəni 60-cıllara dəxlisi yoxdur. Hətta o bir şəxsiyyət kimi onlara da o qədər qay qaynayıb qarışmadı. 60-cılların içində sanki qardaşı 180 doğulub, boy göstərirdi o göstərirdi. Ancaq Vahid Səmədovlu sanki, ə, nə bilim, məhşə səviyyəsində 60-cıların nümayəndəsi hesab olunurdu. Mən belə düşünürəm. Amma bu məsələ İradə xanım çox ətraflı araşdırma aparıbdı deyən. Mən önürəm ki, o daha ə, dəqiq ona cavab ə, verə bilər. O o zaman o zaman ə, İradə xanımla davam eləyək. İradə xanım Azərbaycan oxucusu Vaqif Səməd oğlu poeziyasının belə deyək, ölçülərinə, rənginə gəlib çatıb, yəni onu bir şair kimi qavraya bilib, yayğın deyil Vaqif Səməd oğlu. Ona görə soruşuram. Yoxsa elə məşhuda söylədə qalmışıq? İcazənizlə əgər müstəllimin fikrinə bir balaca münasibətimi bildirim. Bu 60-cı illər məsələ, çünki Vaqif Səməd oğuldan biz danışırıqsa, yəni ədəbiyyat şünaslıq nöqteyi-nəzərindən ə e, təhlilə start veririksə mütləq 60-cı illər poeziyasının və nəsrinin mahiyyətinə e, toxunmalıyıq. Rüstəm müəllim dedi ki, bu siyasi məsələ idi və ədəbiyatı zorla belə deyildi də, zorla ora pərçimləşdirmək. Yəni dövr gəldi. Hə. Təbii ki, bu ictimai-siyasi mühit yarandı ki, edəbiyyatın da forması, mahiyyəti, estetikası, yanaşması, rə kursu hər şey dəyişdi. Sadəcə bir misal deyim. 60-cı illər nəsri deyəndə İsmail Şıqlı, İsa Hüseynov, Sabir Rəhmətli, Anar, Elçin belə gəlirik. Əkrəm Məlikli və poeziya deyəndə də 2-ci Rəsulzadənin təbii ki, o əsrin əvvəlindəki Rəsulzadə deildi artıq 50-ci illərdə o sərbəst şeir inkişaf elətdirən və modern şeir estetikasının belə deyə, hardasa, ə, ənənələrini Azərbaycanə gətirən bu da tərcümələrindən daha çox təsirlənmişdi Mayakovski, Nazim Hükmət, Oitmey, Nezval tərcümələri və sair və həqiqətən yeni üslubi istiqamətdə bir poeziya yarandı. Və bu poeziyanın nümayəndələri kimlər idi? Bunlar artıq Bayxətiyar Vahabzadə deyildi, Nəbi Xəzri deyildi. Baxmayaraq ki, eyni dövrün şairləri idi, amma biz kimləri sayırıq? Rəsulzadənin ikinci dövr yaradıcılığı, Əli Kərim Ə İsa İsmailzadə, çox təəssüf ki, onun adı bu gün çox az çəkilir və az təhlil olunur. Ələkbər Salahadə kimi möhtəşəm bir şair, Vaqif Səmədov oğlu və daha Fikrət Qocay, Fikrət Sadiq, yəni onların da çox gözəl şeirləri vardı. Bunlar hamısı və daha sonra artıq gəlir Ramiz Rəşəv, Vaqif Bayatlı, bunlar sonrakı mərhələdir. Və biz bu bu poeziyanı müqayisə eləsək, öz paralel Ətutsa ki, ənənəvi şeməzurgun davamçıları e, kimi yazan şairlərlə yerlə göy qədər fərq var. Həm forma baxımından, yəni sərbəstin, sərbəst şeirin inkişafı birik 20-ci əsrin əvvəlində bizdə sərbəstin ilk nümunələri yaranıb müqarlı rəfilliklə. Və bu eksperiment xarakterli şeirlər olub, o qədər qəbul olunmub. Amma ikinci dalğa ki, bu biz dediyimiz 60-cı illər poeziyası Deməyə olarlar ki, bizim poeziyamızda yüksələn və yeni bir xəttdir. Təkcə sərbəstə yazdığılarına görə yox. Bunlar heç biri bir-birinə bənzəmədi. Bunlar heç biri bir-birini təkrarlamadı. E, həm poetikasına görə, həm o sənət estetikasında fərqliliyinə görə məsəl Ələkbər Salahsadiyin biz Varis Həməd oğlu ilə müqayisə edə bilmirik. Varis Həməd oğlu ilə tutaq ki, Fikrat Sadığı, Fikrat Qocanı, yəni hər birisi öz rəngarənglik yarandı və doğudan da çox gözəl. Məsələn, mən bu gün təəssüflənirəm ki, Fikret Qoça 60-cı illərdəki Fikret Qoça deyil. O qədər gözəl bax həmin dövr üçün ənənə ənənə o belə deyək ki, o qələbləri dağıdan gözəl düşüncələri, şeirləri vardı. Elə bir təzədən gəldi 80-90-cı illərdə Fikret Qoça tamamilə mənim nəzərimə görə tamamilə tutaq ki, ampuladan çıxış elədi. İndi siz o müasirlik məsələsinə mən e, toxunum. Mən təbii ki Rəssam müəllimə etiraz eləmədim. Sadəcə olaraq Yok, öz fikrimi bildirdim. Sizin dedikləriniz yani, Azərbaycan poeziyasıdır. Yani, yox, mən bizə də nə Azərbaycan ədəbiyyatının dövrləşməsi problemi. Yox, mən bizə də əlavə etmək istəyirəm. Bunu bizə cümlə ilə, bunu siz eləməlisiniz. Hə, yox, bizə cümlə <cədələbə> ilə əlavə <cədələbə> edə bilməzsiniz. <cədələbə> yox, mən bizə də əlavəni etmək istəyirəm. Mən düşünürəm ki 60-cılar eee üç siyasi e, estetik etik mefcurəsinlə, yəni o prinsiplər yalnız nəsrə şamil olunur. Poeziyaya bunun qətiyyən daxli yoxdur. Yəni Azərbaycan poeziyası tamamilə fərqi hadisə idi. Yəni Azərbaycan poeziyasının 60-cılar sözünə, termininə qətiyyən mənim düşüncəmə görə. Qətiyyən üstəmləm. Ehtiyac hardan yaranır? Məsələn, Rusiya poeziyasından danışanda. O, o hadisə daha çox nəsrə şamil olunurdu. Aydındır. Rusiya poeziyasından danışanda, orada dövrləşmə gedib. Gümüş dövrü şairlər, qızıl dövrü şairlər. Biz, biz bilirik ki, ki Blok hansı dövrə aiddir, Marina Tsvetayeva hansı dövrə aiddir və yaxud ki, türk ədəbiyatında birinci yeni, ikinci yeni Yəni bu dövrləşmə olub, amma Azərbaycan poeziyasında bu dövrləşməni ədəbiyyat şünaslarımız aparmıyıblar, bəli, bəli, yazmıyıblar. Bəl, bəl, bəl. Ona görə də biz tutunuruq 60-cılar, 70-cilər, 2000-cilər, 2010-cilər, nə bilim, eramızdan əvvəlcilər. E, şəhriyar. Problem e, burdadır, yəni. E, sən çox düz vurğuluyursan o mənanədə ki, mövcud hadisələri, yəni ədəbi hadisələri kim eləməlidir? ədəbiyyatçılıq onu formalaşdırıb o cür mərhələlərə bölüb inandırıcı məntikli şəkildə faktlarla təqdim eləməlidir və bu bir ədəbiyyatçının işi deyil. Dəfələrlə yazmışıq, Örüstə müəllimlə yazıb, mən də yazıram ki Adətən klassik ədəbiyatımız, bu gün klassik ədəbiyatımız ədəbiyyatşünaslıq nöqteyi-nəzərindən düzgün nə tədqiq olunur, nə tədris olunur, nə təbliğ olunur. olunur. Heç bir təsnifat hər şey demək olar ki, yanlışdır. Yəni bu indi biz bu mövzuya girmək, bəlkə gələcəkdə bir polemika mövzusu kimi buna qədər. Yox, elə ibtidasını burdan qoyaq. Bəli. Genişləndirərik. Vaqif Səmədov oğluna gələk. Vaqif Səmədov. Vaqif Səmədov oğlu poeziyası Azərbaycan oxucusu üçün tanışdır yoxsa elə moşu söyli söhbətlərində qalıb bizim oxucularımız. E, i̇lk, yəni ilk təsə, belə deyək də, ilk anda ağlımıza gələn siz dediniz kimi bəxt düzüyü və onun musiqi sözlərinə yazılan musiqilər, məsələn, Günkeçdi filmində və digər filmlərdə. Hali. Yəni o, o oxucunun da səviyyəsi var da. Tutaq ki orta statbi orta belə deyək e, səviyyəli e, oxucudan biraz aşağı, az ədəbiyyat oxuyan adamlar üçün Vaqif Səmədovlu belə qalır. Təsəvvür edin ki, hətta e, Ali Axtarisiya Komissiyasında mənim o Vaqif Səmədovlu ilə bağlı monoqrafiyamın ba monoqrafiya müzakirə olundunda bu monoqrafiyanda təriflidir Vaqif Səmədovlu da təriflidir tərif və orada o e, sədird deyək də, sədird heyəti deyir ki, "Aha, o Vaqif Səmədovlu nə yazıb?" Heç kəs onun poeziyasından nələr isə deyə bilməyib, axırda ah, kimsə yerdən deyib ki, bəxt düzüyü, bəxt düzüyü. <laughs> o bəxt düzüyü ilə Vaqif Səmədovun tanıyıblar. <laughs> Ailə attestasiya komissiyasında mənim o Vaqif Səmədov ilə bağlı monoqrafiyamın ba monoqrafiya müzakirə olundanda bu monoqrafiyanda təriflidir Vaqif Səmədovun da tərifli tərif və orada o sədird deyək də sədird heyəti deyib ki, "Aha, Vaqif Səmədovlu nə yazıb?" Heç kəs onun poeziyasından nələrisə deyə bilməyib. Axırda ah, kimsə yerdən deyib ki, "Bəxt düzüyü, bəxt düzüyü." <laughs> o bəxt düzüyü ilə Vaqif Səmədovlu tanıyıblar. Əslində bu təhsiləndirici bir şey idi ki, yəni o elita deyirik də, bu oxucu elitası bunu tanımalı idi. O vaxt ki, Vaqif Səmədovlu xarici də çap olunurdu. Vaqif Səmədovlu Rusiyada da, yəni rus ox oxucuları üçün də tanışırdı, amma bizim o elit e, oxucular hesab elədiyimiz, hətta alimlər belə Vaqif Samadovun poeziyasını bilmirdi. İndi Vaqif Samadov 60 ilk şeirləri 63-cü ildə Azərbaycan jurnalında dərc olunub. Səhv eləmirəmsə 7 şeir belə bu adla dərc olunub. E, Rüstəm müəllim dedi ki, İldırım kimi gəldi, doğrandan da, qəflətən gəldi. Amma çox qəribədir ki, çox susqunluq dövrü oldu onda. Çox böyük təsəvvür edirəm ki, onun ilk qalın kitabı o günün vaxtı yoldan, Telegramdan sonra. <laughs> bəli, 1960-cı illərdə onun əl yazması mən özündən almışdım həmin kitabın. 96-cı ilə qədər bu adamın kitabı çap olunmub. Yəni bunun sadəcə olaraq o şeirlərini kimsə götürürdü, tutaq ki, oldu jurnalında, hətta onun özündən xəbərsiz çap eləmək ə, faktları var. Yəni şeirlərinə musiqi Emin Sabitovun musiqi bəstəliyirdi. Yəni özü heç kəsə təqdim eləmirdi və deyirdi ki, mən naşir dostlarımı işə salmaq istəmirəm və e, o bilirdi ki hansı tələblə alırlar ondan şeiri. Məsələn o o deyir ki e, mən bu insan deyiləm, şeirlərdə sözüməm. Anam olsa da mənim məni doğan özüməm. Yəni özü e, demək olar ki o özünə heç vaxt öz məyinin xəyanət etməyən şair olub. Və müasirlik məsələsində isə e, ona görə deyirəm ki özünə xəyanət etməyən olub. Yəni O şöhrət danca getməyib. Getsə geri xəyanət eləyirdi öz istedadına. Yəni tələb nə? Məsələn deyir, bir kitabın çapında dedilər, heç olmasa Leninindən bir şeir olsun. Nəsə bir şey olsun ki, ə, yəni o sən marksizm-leninizm nəzəriyyəsini dəstəkləyən bir ədəbiyyat adamı kimi səni təqdim edək. Bu deyir, çap eləməyin, istəmirəm. Yəni bu cür adamın şeiri təbii ki, şeirləri çap olunmazdı. Və o ənənə, müasirlik və ənənə məsələsində isə bəlkə də ə, Vaqif Səmədovğlu ən belə deyək də, o kontrastlı, ziddiyyətli bir adamdır. Təsəvvür edin ki, bu adam e, müziqicidir, mu bülbül adına musiqi məktəbin bitirib, e, konservatoriyanı bitirib, Hı. Moskvada stajyor olub. E, caz, e, yəni mütəxəssis idi, ondan verilişlər aparıb. Am ondan soruşanda kimi sevirsiniz? deyir Aşık Ədaləti, e, Aşağıbas Sufarqanlını. Özü sərbəstə və tutaq ki, Üitmi, Nazim Hikmət, Nezval, bu Mayakovski blok stilində yazıb. Amma deyəndə kimi poeziyada kimi deyir aşiq baş varqanlı. Musiqidə kimi aşk ədaləti. Çox qəribə bir şeydir. Yaxşı bir yerə gəldik. Vaqif Səmədovlu caz, amma o bir tərəfdə də ə, sazı təqdir eləyirdi. Rüstəm müəllim, Azərbaycan ədəbiyyatından yox, mədəniyyətindən də Vaqif adı yaxşı keçir. Molla Pənah Vaqifdən tutmuş Vaqif Mustafazadiyə qədər. Daha sonra Vaqif Nəsib Vaqif Bayatlı və bütün vaqiflərdən Vaqif Səməd oğlu da nə sə var. Və daha çox da Vaqif Mustafazadədən. Onlar həm də dost idilər. İ e, və bir də vardı Səməd Uruğun kompleksi. Saz kompleksi. Vaqif Səməd oğlu bunları necə yaşayıırdı və əsərlərində, o şeirlərindəmi, drama əsərlərindəmi nə sə var mı orada? Mən e, burada bir neçə sual, sizin sualınızda bir neçə sual var əslində. Bəli. Sadəcə olaraq 60-cı illər epik sözə, süjetli şeirə son qoydular. Zikr etmə poeziyası gəldi. Zikr, madiyyətli poeziya gəldi. Düşüncə poeziyası gəldi. Sükut poeziyası gəldi. Yəni sükutmağın epos bir araya gəlməzdi. Bir yerdə də ola bilməz. 50-ci illərə qədər Semət Turgun nəsli həm dövlətin maşlabı, görülən hadisələrin miqyası, quruculuq, kollektivləşmə, qalkoq, müharibə, ıı, qələbələr, faşizm üzərində bu tələb edirdi ki, süjetli şeir yaransın, epos yaransın. 60-cılar eposa, poeziyada deyirəm. Yəni mən şərti deyirəm, o rəqəmi hərcəndə qəbul etmirəm, poeziyada qəbul etmirəm. 80-cılar da mediyati poeziya, zikr poeziyası yarandı. Vaqif Səmədovlunun Payıncasız zikr poeziyası da Ofsun poeziyasıdır. Ofsun, Ofsun mətnlərinin davamıdır. Mən burdayam ilahi. Hə. Və təsadüf yəni, deyincə özünü ki, Allahın yadına salır. Və səs deyir ki, Vaqif Səmədovlu qədər ritorik suallar verən ikinci şair yoxdur. Hər şeirində e, ritorik suallar var. Özü də qəribədir ki, bu sualların heç biri bəndəyə ünvanlanmır. Allaha ünvanlanır. Elə birinci sözümüzü açdırmız. Sükut poeziyası e, suallar həmçə Allaha müraciət edəndir. Ansarizm şeirinin sualları bəndlərə ünvanlanır. Vaqif Şəmədovun dialoqu Allahla bağlı idi və ona görə də Vaqif Şəmədovun poeziyası səss poeziyasıdır. İç səsləridir. E, bu iç səslər Allahla bağlıdır. İradə xanım yaxşı mənalar. Moci iç səsləridir. Orda asir e, e, misralar da çoxdur. Hə. E, bu e, o e, indi Allah hansı dildə yalvarım sənə. Bir dua yetər. Asim. Yoxsa sənə də ağız açmaq gərəkdi dönə-dönə. Sənə yox, dünyaya yox, özümə gülürəm. Çünki yaratdığın neçə min dildən cəmi ikisini bilirəm. Onların birindən yerdə, göydə xəbərsiz. Odur o birində yalvarıram sənə indi Gospadi, pomagı Gospadi. Yeah. Yəni, yəni o burada asir şeir dərslidir. Hə, ikinci. Yəni Allahın dili, hə. i̇kinci, Allahın, hə. Allahın, hə. Dili. Hə. Allahın hə. dili, insanın hə. dili deyil. İnsan hansı hə. dildə hə. yalvarsa, yəni, mə... Allaha çatar. Olsun, doğa bu... mətnləridir bu. Ona görə də o şeirlər böyük ola bilməzdi həcmcədə, böyük ola bilməz. Siz görürsüz balaca-balaca şeirlərdir hamısı. Və Stegel işte, Ata ilə bağlı. Vaqiisəm də oldu, elə bil atanın qovrazu yoxdur Yusufdan fərqli olaraq. Yusufun qətir gününə qədər atasının obrazı keçir. Ancaq Vaqibin yaddaşında Səmətunun obrazı sanki yoxdur. Sanki yoxdur. Nənəsinin obrazı var. Nənəsini xatırlayır. Atasının ağ saçını xatırlayır. Bu ən çox səsləri xatırlayan şair heç vaxt epik obrazları, yəni vizual obrazları xatırlamaq istəməz. Başa düşdünüzmü? Yəni bu mümkün deyil. Bax, Royalun səsini qapının arxasından deyir, royalın səsi gəlini. Yəni o səsləri yaddaşda, yaddaşın təxəyyülündə, əgər belə demək mümkünsə, yaddaşın təxəyyülündə yaşadan bir şair atanın obrazını, eee, yaddında saxlamır. Azərbaycan da bəlkə də bir neçə şair atanı yaddaşında həmişə qurban verir. Ata həmişə qurbanlıq obrazlı. Şəmədovun da Vaqif Şəmədovun sanki unutmaq istədiyi obrazlı. Baxın, Füzuli'nin oğlu da şairdir. Təzində şair. Unudulmaq <laughs> istəyir Nizami oğlu da. Nizaminin də hamısı, bunu da bu bizim mentalitetin, əh, e, atalar pardası. oğullar münasibətində ataya daha çox e, darlıq hörmət qoyma. Yəni oğuldu və həmişə də oğlu poeziyada ataya müxalif düşünürlər. Müxalif düşünürlər və onda da qəbul etmək istəmirlər. Onun bir səbəbi də buydu. Yəni o üçün bir səbəb də budur. Siz dediniz, ə, ə, deməli atasına qarşı ə, tənqidlərə də adekvat idi. Eee mən Səməd Vurğun haqqında bir neçə tənqidi yazı yazmışam. Onun biri Vaqif müəllimin sağlamlığında idi. Və daha sonraki məsələdə biz görüşdük, yenə də həmişəki kimi gəzdik, söhbət elədik. O ümumiyyətlə o mövzudan Məsədə danışmadı. Görürsüz. Üçüncü bir dostumuz sual verdi ki, bəs Şəhriyar tənqid elib Səməd Vurğununu? Heç bir münasibət yoxdur, vallahi. Səməd Vurğunun məni onu müdafiə etməyə ehtiyac yoxdur axı. Düzdir. Və şəhrlərin tənqidində də haqlı olan məqamlar var idi. Mən istəndən halda desəm ki, şəhrlər haqlıdır. Yenə də pis görünəcəm. Desəm haqsızdır, yenə pis görünəcəm. Yəni çox adekvat idi, həm də bir tənqidə adekvatlıq adamı. baxımından bir nümunədir. Alternativi yoxdur Azərbaycan ədəbiyyatında. Nə şair, nə yazıçıların. Bir tənqidlə adama düşmən kəsdirirlər. E, Şəhriyar bayaq mən burdayam ilahi şeirin adını çəkdi. Bax, e, diqqət yetsək onun şeirləri çox maraqlıdır ki, elə bil həm də rəssam üçün motiv verir, tablo yaradır. Bax o şeirdə E mən onu oxuyanda gözüm qabağına gəlir. Əlaçsız bir adam, indi misraları deyəcəm. Elə bir tam, işsiz, əlaçsız, biqanə, belə də bədbəxt bir adam divara söykənib Allah deyir ki, Allah, yerin deyir Allah. Elə bir ki, Allah onu unutub. Deyir ki, qulaqlarımda küləyin uğultusu, gözlərimdə torpağın tozu. Sağ əlim cibimdə, sol əlim divarda. Burdayam ay Allah, burda. Arada misralar da keçir ki, Arxamda bağ evi, qarşımda hasar. Yəni arxa da bağlı, qarşı da bağlı. Allahın yadından çıxdığını, unutduğunu və indi o görkəmə baxın. Sağ əlim cibimdə, sol əlim divarda. Belə özümcün qabana gəyir. Burdayam ay Allah, burda. Və bunu özü deyirdi ki, müsahibəsində. Mən bunu deyir, əslində biz burdayıq ay Allah. Belə yazmışdım 90-cı illərdə ki, Biz dünyada kimsəsiz kimi bizim yəni, yəni torpaqlarımız getdi, haqqışqırdıq, nalə çəkdik, fəcialər fə falan, səsimiz eşidilmirdi. Bax bu siz dediniz axı, asi şeir məsələsi. Onda bunu yazırdı. Bu belə şeirlər yazırdı və həqiqət deyir ki, ay Allah dualarımızı. Bəli, deyir dualarımızı eşitmir Allah. Elə belə deyir dualarımızı yolda vurub kimsə sala bil duanı canlı bir obraz kimi dua qalxır. Kimsə gülləyə ilə deyir duaları vurub hamısını salır yerə. Sonra da deyirdik ki, yaxşı ki eşitmir Allah dualarımızı. Və o e, azadlıq hərəkatı məsələsində isə bax baxın e, Rüstəm müəllim də bilir ki, 60-cı illərdə belə deyək də, mədəni halda gizlənən bir adam ortada olmayan, Səməd Uğurun adından istifadə edə bilməyən, e, nə bilim, heç bir şeydə görünməyən Oğuz Elinin Oğuz Eli qəzetinin redaktoru, Hı. sonralar olur, kino studiyada işləyir, ensiklopediyada işləyir. Yəni belə görünməz arxa planlı işlərdə və çox qəribədir. 90-cı illərdə özü də deyir, mən o zaman gördüm ki, халğın ehtiyacı var diallara. Kimsə qabağa çıxmalıdır o etirazları təşkil eləmək ki biz müstəqillik, istiqlaliyyət uğrunda. Onun çox maraqlı orada bir fikri də var ki, deyər, o demokratiya sözünü heç vaxt sevmirdi. Deyirdi, demokratiya mənə ömrümün axırına qədər çatmayacaq bu anlayış ki, demokratiya istiqlaliyyət, azadlıq mübarizəsinin başa düşürəm. Amma demokratiya bir də milli mentalitet sözünə deyirdi dəhşətli dərəcədə nifrət elidirəm. Yəni əxlaqın millisi olmaz. Və bunu deyən adam 90-cı illərdəki çıxışların birində deyirdi ki, bax biz özü öndə gedən və çıxış edən, belə deyək də, eee o e, e, Xəlil Rəza Ulutürk və Əxtyar Vəhabzadə, yəni tam yad adamlardır də. Təsəvvür edirsiniz? Deyər hətta onlar e, orada çıxış edəndə mənə deyirdilər ki, sən də şeirində, onlar şeir deyirdi, düşürdü, hamı alqışlayırdı. Deyir, mən onda yetim kimi görünürdüm. Baxırdım ki, mənim şeirlərim bu televiziya üçün deyil. Mən necə deyim bu şeirləri. Ona deyirəm ki, xahiş edirəm ki, qoyun mən bir iki kəlmə çıxış edim, amma şeir deməyin və 92 Şeirini il... necə deyirdi? Azərbaycan himnini ilk dəfə Üzeyir Hacıbəylinin yazdığı himn. İndi bizim himnimiz olan himn. İlk dəfə Vaqif Səmədov oğlu yazdırır və meydanda səsləndirir. O da onun şeiri idi. Ya 90-cı illərdir. Deyir ki, biz qatı millətçi olmalıyıq. Deyir, baxmayaraq ki millətçilikdən E, yəni pis bir şey yoxdur zəhli, tendensiya zehli. Amma deyir elə məqamdayıq, elə dururuq ki, biz mütləq millətçi olməyə görün nə qədər özəl deyir. Deyir mən şeirlərimdə nə qədər romantik olsam da, həyatda pragmatik, e, real adamam. Yəni reallığa riayət edən adamam. Və e, onun e, poeziyasında mənim şəxsən ən çox sevdiyim, onun indi biz məsələn monoqrafiyada müqayisələr aparmışam. Aşqabaz Sufarqanlı da var onda. Məhəmməd Füzuli ilə nə qədər oxşarlığı var? Baxın, Məhəmməd Füzulinin kədəri ilə o kədər ovrazı var da ədəbiyatımızda. Bunları paralel misallar gətirsən, elə bir ki, o əruzda yazıb, bu sərbəstdə. O deyir ki, Füzuli dərdinin qədrini nə bilsin hər yetən bir dərd. Könül qəmdən alır zövqü, qəmin əfsən ola yar. Vaqif Əmədoğlu nə deyirdi? Kağızın üstünə düşüb iki əlimin kölgəsi Yenidir Allah zilə qalxıb təkliyin yalquzaq səsi. Vaxtdan yaxa qutarmışam, bilmirəm saat neçədir. Ay yarım çıx, ulduzlar yox. Yaman ölməli gecədir. Nə varım var, nə barxanam. Ömür yükü bağlamağa. Allah məni yarı öldü, yarı, yarı sağla ağlamağa. Və axırıncı misrası ilə bağlı da onun bir e, fikrini deyim, fikrini deyəndə yəni bütün poeziyasından keçən bir xəttdir. Ölümündən biraz əvvəl də ondan soruşurlar ki, bircə misra, bir bəit, bir misra, bir bənd şeirdi öz şeirlərinə. Deyir, birsənək, birisiz ki, mən heç vaxt şeirim demirəm, bircə o bəndi deyir. Nə varım, var, nə barxanam. Yəni ən axırıncı müsahibəsində deyir. O deyir ki, mən bütün poeziya yaradıcılığım boy boyunca sübut eləmək istədim ki, deyir, ölümlə ömrü barışdırmaq istədim. Mən deyir, inanıram və sübut eləmək istəyirəm ki, ölüm həyatın davamıdır. Ömrün bir hissəsidir. Biz ömür payımızı yaşayıb keçirik ölüm payımızı. Amma adamlar ölümü bitmişlik kimi hesab eləyir. Və ona görə də o ölümü bütün təsəvvür edin, cavan bir vaxtında 63-cü ildə Yoldan Telegram şeirində nə deyir? Özə fikirlərin şeirin formasına. Bu həqiqətən də məsəl bizim ədəbiyyat şünaslıq bunu elə həmin vaxtda yüksək qiymətləndirməyi idi ki, tamam e, belə deyək də Blok Mayakovski nə cür bir e, forma gətirirdi və İldırım sürəti ilə bu əksiyada doğurdu. Telegram formasında, telegramlar necə vurulurdu? Yazırdılar, deyirdilər, "Flan şey nöqtə. Deyil, ömrün qarılı şaxtalı yerinə çatdım." Ən cav cavan vaxtında dediyi sözdü. "Ömrün qarılı şaxtalı yerinə çatdım." nöqtə. Soyuqdu. nöqtə. Mənə istəyəcək, virgül, anamın qoxusunu, virgül, bir də ümid göndərin." nöqtə. Öpürəm vaqi. İndi bu durğu işarələrinin mənalandırmasına baxın. Anamın qoxusu, əlçə, həyatdan qorunma, ana, yəni o nəvazişi, istəsi bununla həyata bağlanmaq olar. Ümiddən sonra nöqtə qoymaq olar. Əslində ümiddən sonra 3 nöqtə olur, davamlılıq. Bu dərk elib həyatı və o işarələrlə o vaxtı fikrini anladır ki, bitdi. Yəni mən dünyanı dərk elədim, mənim üçün budur. Bundan sonra o özünü də dediyi kimi deyir, Allahın bizə verdiyi doğmundan ölümə qədər ki, deyil Allah bizə bu müddəti verir. Onu doldurmaq bizə düşür. Necə doldurmaq, nəcür yaşamaq və nəcür e, o hissəni qoyub getmək. Və bu mənada Vaqib Səmədovlu bütöv bir ömür yaşadı. Heç bir piyesi nə komediyadır, nə tragediyadır. Tragik-komiklik, bəxtsizliyi, faciələrin gülüşü, faciələrə gülmək. Biraz da Vaqib Səmədovlunun şeirlərində absurd teatrdan nələrisi var. Həmin o tək adamın 5 ki bir Ana nəfərə oldu. ömürlük həbs cəzası veriblər və o tək adamlıq kamerada o həbsi yaşayır. Bütün o şeirlər onu xatırladır. Amma sizin dediyiniz e, Rüstəm müəllim, Səməd Vuruğun şeirində çoxluq var, kamusamol var, böyük bir kütlə var. Bax ona görə ayrılırdı həmdə. Ona görə unutmaq istəyirdi Səməd Vuruğ. Ola bilsin. Vaqif Səmədovğlu nadir şairlərdən biridir ki, məsələn heç vaş uşaqlığını xatırlamaq istəmir. Əvvəli xatırlamaq istəmir, ilki xatırlamaq istəmir. Ömrü boyu şeirlərində yolun sonunu, ömrün sonunu xatırlamaqla məşgul olub. Yəni ömrün sonunu yazıb, e, səbəhi yazıb. E, sabah nə olacaq? E, sanki bu gündən də yazanda sanki düşünürsən ki, bu səbəhi yazır. Bu ömrü boyu ömrün sonunu haqqında düşünübdü. Ömrün sonunu düşünən adamda heç zaman epik xatirə, epik təhkiyə ola bilməz. Epitet ola bilmir. Epitet ya keçmişə qayıdışdır. Keçmişə qayıdışdır. Yəni keçmişi danışırsan. Ona görə də Vaqif Çəməd oğlu daha çox hansı obrazlardan istifadə elirdi? Yuxu obrazlarından, yuxu obrazlarından, e, kölgə obrazlarından, o fotokopiya kimdə? Yəni və onun e, bilisə ki, əslində Vaqif Çəməd oğlu ömrü boyu bir də nə mövzu ilə maraqlanır. O da Ölümlə təmas. Bu Bunlar... bir reallıq da var ki, Vaqif Səmədovlu poeziyasında ölüm ömrün sonu deyilə. Da ömrə... Davamı deyil. Ə yox, sonudur. Sübəhsun son haqqında düşünür və tanımadığı məxluqdur bu. Varlıqdır o obrazı, o bəlkə də şeirlərlə onu tanımaq istəyir. Vaqif Səmədovlu ölümü, ömrü, tanıdığı kimi biz də Vaqif Səmədovlunu tanımaq istəyirik. Mən burdayam ilahi O öz üfüqlərinə çatmış, öz üfüqlərini aşmış şair idi. Bir şairin ömrü necə olarsa Vaqif Səmədov oğlu onu bizə göstərib, həm də oxuyaq, tanıyaq, təkcə eşitməyək, təkcə görməyək, həm də sətir-bə sətir oxuyaq Vaqif Səmədovlunu. Biz də burdayıq. İlahi, özünüzə yaxşı baxın. Elə bizə də